Bu toxuma stolun üstünə və ya gündən altına salınır və belə bir çağımağın vasitəsilə alınır. Gördüyünüz kimi bu altı bucaqlıdır. İstənilən tərəfi, istənilən uzunluqda düzəldilə bilər. Bir nəzər almaq lazımdır ki, bu mismalar mismalar 2 santimetrdən az olmayaraq hesablanmalı tərəfə. Mənim saqanağımın bir tərəfi 30 santimetrdir və mismalar arasındakı məsafə 2.2 santimetrdir. Cəmi başdan başa qədər 14, hər tərəfdə 14 mismar olmalıdır. İpliyə mismalara dolayacağıq. İşləməyə başlayanda göstərəcəm. Hələ ki biraz saqana haqqında danışım. Nə tərəfə toxunmalıdır? Altı bucaqlıdır. Deməli, üç paralel tərəflər var burda. Birinci tərəf buradır. Və mismalarla dolandıqca belə bu formada gəlir. Axırıncı bu tərəfdə olacaq. Çaşmamaqdan ötürü hər dəfə sol tərəfə burağıq. İndi bax buna paralel sonra isə bir dəfə də sola hərli 3-cü tərəfə də salandan sonra toxumağa hazır olacaq. Sapın ucu nu 1-ci, 2-ci mismara yox, 3-cüyə bağlayacağam. Çünki saçaqların uzun olmasını istəyirəm. Bu tərəfə parallel 1-ci, 2-ci ni buraxıram və püsüzə keçirirəm. 1 2 3-4 Şimdi nöbeti ismara. 1-2-3-4 Nöbeti mismara 1-2-3-4 dolafların sayı nə toxuyacaqsa ondan asıldır. Əgər suu üstün istəyiriksə, onda bir az dolafların sayı çox olmalıdı ki, oturacaq qalıb olsun. Gündən üçün 4-6 dolaf da bəs eləyər. Müxtəlif sapların yerini dəyişməklə də düzəltmək olar. Əgər fikir verdirsə, burada 1-ci, 2-ci, 3-cü zolaqları Cəhrayı ağrından eləmişəm. Yerdə qalanları da başqa rənglə eləmək mümkündür. Bu sizin fantaziyanızdan asılı olacaq. 1 2 qalacaq. Bu axırıncısıdır. 2 3 və 4. Biz bunu buradan bəlkə də də bilərik. Deməli bax bu paralel toxumdur. Bizdə qaldı bu paralel və bu paralel. İndi bax bunu beləsini çevirək. yine birinci ikinci kalır üçüncüden çevirerek bu paralele. bir iki üçüncüye Bir, iki kalır. Bu akırıncıdır. İndi baxaq. Bura paralel budur. Buna paralel budur. Buna paralel var. Buna paralel var. buna yoxdur bura indi buna paralel eləmək lazımsa də çeviririk 1 2-ni buraxırıq 3-cüdən bunu bu tərəfin 1 2 3-cüyə tərəf 1, 2 bu axırıncıdır. Oldu. İndi toxumağa bak hazırdır. Toxumağ için de xüsusi alet var. İndi onu size göstereceğim. məhzüm bu alətdən əldə qayırmadı. Əgər belə yaxından göstərəm sizə, görürsüz məftil xüsusi üsulla əyilib, sonra ortasından bax bu boydana məftil keçirilib və başqa məftillə nazimətindən dolanıb ki, bəc dursun. Bu ona görə lazımdır ki, hər dəfə sap tez qutarmasın. Xeyli işlətmək olur belə incinə. Bax belə salırıq buradan sonra o bir tərəfindən. Bunu xeyir hesab dolamaq olar. Düzəldə bilməsənizdə sancaqdan istifadə eləmək olar. Sancaqın burasından sapı keçəcək. Bağlayaq. Niyə bu tərəfindən? Çünki buradan bağlasaq hər dəfə bunu keçirdicə ilişəcək burada qalacaq. Belə isə rahat keçəcək. 1 metrə kimi götürürük və hər metrə qutardıqca sancaqın ucuna sapı bağlayıb bu formada da istifadə eləyəcək. İndi nə inərək? Üçbucaqlar var burada görürsünüz. Bax 1, 3 bucaq, 2, 3, 4 üçbucaqlar. Üç Bir-birini kəsişən, bax belə X formasında xətlər var. X-in qarşı tərəfindən. Əgər burdan salırıqsa bu biraz biraz çətin ola bilər ilk dəfə görəndə. İndi baş salacağam sizə. Baxın. Bu xəttdən, bu xəttin arasından alınan bıçaqlardan keçiririk. İkincini bu xəttlə bu xəttin arasından keçiririk. Bax bu xəttlə bu xəttin bunun kəsişməsi bunun kəsişməsi buradır. Davamı isə buradır. Sonra hansı gəlir? Yəni çaşanda belə baxa da bilər. Burada sarı var, burada olacaq, bu qalacaqsa bunu eləyirik. Yəni götürürük bu sancahı. Burdan salırıq. Buradan çıxadırıq. Alınan bu ilgeydən də sancaqı çıxadırıq. Və bel çəkirik. Nə qaldı? Burda sarı var. Burda sarı var, burda yoxdur. Burdan salırıq və onun qarşısındakı üçbucaqdan çıxadırıq. Alınan uşaqdan da almam iliyətdən dələm. Belə, bax beləsini darıb bərkidirik. İndi keçiririk ikinciyə. Bax buna. Bir xətt belə gəlir, bir xətt belə gəlir, bir xətt də belə gəlir. Bunun qarşısında budur. Bunun qarşısında bu iki xəttin arasındakı bu xətlərin davamı olan budur. Hansı qaldı? Bura boşdur. Bu xəttlə bu xəttin davamı olan da qarşıda budur. Yəni 1 2 3 1 2 3. Diqqətinizi bura yönəldirəm. Baxın bu axırıncı ulduzdur bu xəttin üstündə burdandan sonra bura keçmək olmaz çünki bunun üçüncü xətti yoxdur. 2 dənə burada xətt var. Bunu toxuyandan sonra artıq keçirik bu xəttin üstünə. bu xəttin üstüylə axıra kimi gəlib toxuyandan sonra kena da burak yetmürük, döndürük indi bu xəttin üstüylə gedirik. Dəyiyim kimi sancaqda ipi tez qutarır. İndi bunu bərkitməliyik bura. Bu ipsin ucunu isə bağlamaq lazımdır. evvel bulunduğu su ucu da görsənmir. İndi bunu axıra kimi toxulacaq və keçəcək bu bir tərəfə. 1-ci sıranı tam olaraq toxuduq. Gördüyünüz kimi. Və gəlib axırancını düyünlərə çatmışıq. Bura çatandır o, burdan çatandan sonra başlayırıq 2-ci sıranı toxumağa buradan ikinci sıranı paralel xətlərlə sonrakı keçirək üçə. Və belə spiral toxuya toxuya gəlib ortaya çatacaq. O biri sıraları toxuyanda artıq bu sağanağı dizə qoyub stola söykəmək lazımdır ki, bax belə keçirdəndə o biri əlləndə geri qaytarmaq rahat olur. Dediyim kimi bax belə bura çatdıq. Başlayırıq dövlərək və spiral formasında bunu hamısını toxuyuruq. Axırıncı ulduzumuz qaldı. Bu üçlüyünü vurandan sonra güldənaltı tamam olur. Və gördüyünüz kimi burada mismallardan çıxdırıb bu birinci üsuluna çıxartmaq məlumdur. İkinci üsulu mən sizə indi göstərəcəm. fransız düyününü bir dəfə elgeydən çıxardıq. İkinci də də salırıq ki, möhkəm olsun və sökülməsin. Bu güldən altının arxa tərəfidir. Aslarıdır. Bu cürə isə üst tərəfidir. İndi bunu kəsək. yaxşı çıxsın deyə bu üç tərəflərdən, bıçaqlardan, bax bu bıçaqlardan olan ilciklərin kəsmirik. Bu qalır, burdan başlayırıq bərabər olaraq kəsməyə. onda uçları keserek Evet, gözden aldığımız hazırdır.